Sən razı qaldı bundan Allah razı. Sən nə razı qalsan Allah razı. Xanımın adı gələndə içimizdəki bilmirəm nə sevgi var mən bilmirəm xanıma. Amma var. Nə sevgi var mən bilmirəm xanıma. Xanımın məqamlarından biri bir var Allahdan razıdır. Onu keçib. Allah əməlindən razıdır. Onu da keçib. Allah özündən razıdır. Onu da keçib. Bir ət də gəlib çatıb ki, o kimdən razıdır? Allah razıdır. O kimdən narazıdır? Allah narazıdır. Yerda hədisi. Lirdaha. Kimdən razı qalsa xanım, Allah razıdır. Və yəğzəbli qəzəbiha. Kimə qəzəblənsə, Allah qəzəblənir. Kənət təqumul leyl. Gecə vaxtı qalxırdı xanım Zəhra. Hətta təvarrəmət qədəmah. O qədər gecə ibadət edirdi, ayaqları şişirdi. Havarrəmət, ayaqları şişirdi xanım. Adamın sevincli günündə adətən elə öz başını özünə qarışardı. Xoş gündə çox istisna adamlardı ki, başqalarını düşünər. Xanım Zəhranın əqdini oxuyur Peyğəmbər. Mehriyə təyin olunmalıdır və təyin olunur. Xanım Zəhra üzünü tutur Peyğəmbərə. Atacan, bəli, bir dənə də Mehriyə mən təyin eləmək istəyirəm özüm üçün. Bir şey demək istəyirəm. Peyğəmbər, Zəhra, bəli, Mehriyə təyin olundu az idi. Bir şey əlavə eləmək istəyirəm. Olar, bir buyur qızım. Əsəlükə, ən təruddəhə və yədu o tədu Allah ən yəcələ məhri ən yəcələ məhri əşşəfaətə fi usati ümmitikə Mehriyəm bolsun. Allah qiyamət günü mənə nəsib edəsin. Sənin ümmətüvün mahkarlarını şəfaət edeyim. Bu xanım Zəhra mehriyəsidir. Bu xanım Zəhra mehriyəsidir. Əqdinin mehriyəsi sən mənsən. Xanımın əqdinin mehriyəsi sənsən və mənəm. Qiyamətə qədər olan ümmətin günahkarlarıdır. O məqama gəlib çatıb xanım. Qiyamət günü dayanır. Analarımız bizi tərk edir, gedir. Amma bir sizin adınızdan deyim. Bir ana tərk edir. O xanım Zəhra atayı. Bir Allah, mən bundan razıyam. Çünki balamı ağlayıb. Hədisləri var. Mən bundan razıyam. Bu məni sevəndi. Bir Zəhra, sən razısan, mən razıyam. İbadət edirlər müəyyən qədər, biraz da günahları var. Sən razısan, mən razıyam.